Xeyr, əziz izləyicilər, sığorta vaxtı verilişinə baxırsınız. Bugün icbari tibbi sığorta ilə ödənişsiz xidmətlər hansılardır? İcbari tibbi sığorta ilə ödənişsiz xidmətləri necə əldə edə bilərik haqqında danışacağıq. Qonağımız isə icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin tibbi xidmətlər və dərman vasitələri departamentinin əməkdaşı Sadiq Həsənovdur. Sadiq bəy, xoş gəlmisiniz. İstərdim birinci başlayaq, icbari tibbi sığorta ilə xidmətlərdən kimlər yararlana bilər? İcbari tibbi sığorta bildiyiniz kimi 2021-ci ilin aprel ayından başlayaraq bütün ölkələrində yayılmağa başlamışdır. Hal-hazırda 3315 xidmət olaraq yeni xidmətlər zərfində xidmətlərin düzənli şəkildə tətbiq olunur və hal-hazırda bütün Azərbaycan Respublikasının vətəndaşları və eyni zamanda Azərbaycan Respublikasından əlavə olaraq əcnəbi vətəndaşlar, əcnəbi vətəndaşlar burada qeyd etdiyimiz BMT Birləşmiş Millətlər Təşkilatının qaçqınlıq statusunda olan BMT qaçqını vəsiqəsini daşıyan vətəndaşlardır. Bir də əlavə olaraq burada Azərbaycan Respublikasının vətəndaşlarının kənar olaraq burada xarici vətəndaşlar sadəcə əmək haqqı alan, rəsmi iş yeri olan və eyni zamanda da gəlir əldə edən, həmin gəlirdən isə təbii ki, icbari tibbi sığorta haqqı tutulan vətəndaşlar aid edilir. İcbari tibbi sığorta ilə hansı xidmətlərdən yararlana bilərik? Ümumi olaraq belə baxsaq, ambulator tibbi xidmətlər, ilkin səhiyyə xidməti, hansı ki ambulator tibbi xidmətlərinin içərisində burada ixtisaslı həkim müayinələridir və laborator xidmətlərdir, radioloji xidmətlərdir. Bundan əlavə terapevtik stasionar, cərrahi stasionar və invaziv radiologiyadır və digər xidmətlər ümumi olaraq əhatə edir. Bəs bu xidmətləri necə, haradan görə bilərik, haradan tapa bilərik? Yəni, vətəndaş ona lazım olan tibbi xidmətin xidmətlər zərfi çərçivəsində göstərildiyini necə bilə bilər? Xidmətlər zərfi dedikdə, birincisi, belə deyək ki, xidmətlər zərfi, sığorta paketi dediyimiz xidmətlər zərfi 3315 xidmətdən ibarətdir və hal-hazırda icbari tibbi sığortanın rəsmi saytında elektron axtarış edərək hər hansı bir xidməti, məsələn, ITS.gov.az rəsmi saytından hər hansı bir xidmətin adını yazaraq axtarış verə bilər. Hətta orada xidmətin tarifinə qədər, yəni icbari tibbi sığortanın tibb müəssisəsinə o xidmətin qarşılığı olaraq ödədiyi tarifə qədər həmin qiymət orada öz əksini tapmışdır. Eyni ilə bundan əlavə tibb müəssisəsinə yaxınlaşarkən istər həkim kadrlardan, istər sığorta şöbəsindən və başqa hallarda isə deyək ki, bu məsələlər heç biri əl çatan deyilsə, üçüncü versiyada bizim bildiyiniz kimi 1542 operativ şəkildə işləyən 1542 rəsmi çağrı mərkəzimiz var və burada zəng edib əlavə məlumatlar həmin xidmətin xidmətlər zərfində olub-olmadığı, eyni zamanda bundan əlavə olaraq bu xidmətin hansı tibb müəssisələrində icra olunduğu və dövlət tibb müəssisələrində mi, yoxsa onlarda icra olunmursa özəl tibb müəssisələrində mi, bununla bağlı və hansı qaydada, hansı şəkildə necə müraciət edə bilərsə, onu məlumat əldə edə bilərdir.
İstərdim xatırladaq ki, əziz izləyicilər, mövzu ilə bağlı bütün suallarınızı Facebookda şərh bölməsində qeyd edə bilərsiniz. Rüstəm Vahabzadə adlı izləyicimiz yazıb, mədə yırtığı əməliyyatı mümkündürmü? Mədə yırtığı, yəqin ki, diafragmal yırtığı nəzərdə tutursa, bəli, diafragmal yırtığı hətta həm açıq üsulla, həm də qapalı üsulla, eyni zamanda qapalı üsulla dediyimiz laparoskopik üsulla, həm torakal giriş, həm abdominal giriş olaraq xidmətlər zərfində nəzərə alınmışdır və şəxsiyyət vəsiqəsini götürərək istənilən tibb müəssisəsinə, dövlət tibb müəssisəsinə yaxınlaşaraq bu əməliyyatı icra edə bilər. Leyla xanım yazır, salam, endokrinoloq müayinəsi xidmətlər zərfinə daxildirmi? Sadəcə endokrinoloq müayinəsi deyil, bütün Səhiyyə Nazirliyinin və Nazirlər Kabinetinin təsdiq elədiyi həkim ixtisaslarının bütün müayinələri və icra etdiyi xidmətlər hamısı xidmətlər zərfində nəzərdə tutulmuşdur. Bir izləyicimiz yazır, salam, stomatoloji xidmətlər zərfinə daxil edilməsi gözlənilirmi? Bildiyiniz kimi hal-hazırda həm stomatoloji xidmətlər, həm estetik cərrahiyyədə, plastik cərrahiyyədə bu tipli əməliyyatlar bu dünya praktikasında da belədir. Hal-hazırda nəzərdə tutulmayıb, amma irəli etaplarda yəqin ki, ən azından təcili hallarda, məsələn, diş ağrısı ilə və ya diş çəkilməsi üçün müraciət edən xəstələrə irəli etaplarda düşünülür ki, buna tez təminat alınsın. Təşəkkürlər cavabınız üçün. Heydərli Əli adlı izləyicimiz yazır. Salam, anam dizdən əməliyyat olunmalıdır, lakin ödənişli olduğu bildirilir. Nə edə bilərik? Dizdən əməliyyat biraz ümumi məfhumdur. Əgər endoprotez əməliyyatıdırsa və yaxud da hər hansı bir bağ əməliyyatıdırsa, hər hansı bir vətərində, oynağında problem varsa, bununla bağlı kifayət qədər xidmətlər zərfində xidmətlər var. Lakin adını daha dəqiqləşdirsə, buna uyğun daha konkret cavab vermək olar. Bir izləyicimiz daha yazır, Azər Əhmədov adlı izləyicimiz. Ağdam rayonu məcburi qaçqını Əhmədov Azər Bakı şəhərində Zərifə Əliyeva göz klinikasında müalicə ala bilərəmmi? Zərifə Əliyeva adlı göz klinikasında. Əlbəttə, ala bilər. İcbari tipi sorta ilə? İcbari tipi sorta ilə yox da, yəni dövlət xəttinə hansı bir xidmət ala bilər. Aha, amma icbari tipi sorta çərçivəsində həmin xəstəxanada xidmət göstərilirmi? Göstərilmir, hal-hazırda. Hal-hazırda göstərilmir. Salam, kolonoskopiya müayinəsi xidmətlər zərfinə daxildirmi? Bəli, kolonoskopiya müayinəsi yon bağırsağının endoskopiya müayinəsi olaraq bildiyimiz kolonoskopiya müayinəsi xidmətlər zərfində var. Həmin xidməti, həmin maddi texniki bazanın olduğu tibb müəssisələrinə müraciət edərək bu müayinədən keçə bilərlər. Bir izləyicimiz yazır, salam, anam burun polipindən əziyyət çəkir, icbari tibbi sığorta bu xidməti qarşılayırmı? Burun polipində nazal polipektomiya nəzərdə tutursa, əməliyyat olaraq bəli bu xidmətlər zərfində var. Bunun üçün otolaringoloji olan şöbəmiz olan tibb müəssisələrinə hər hansı birinə yaxınlaşaraq bu xidmətdən keçə bilər. Sadəcə şəxsiyyət vəsiqəsini götürüb həmin tibb müəssisəsinə yaxınlaşa bilər. Sadiq bəy, bildiyiniz kimi 2023-cü ildə xidmətlər zərfində yenilənmələr baş verdi və 775 yeni xidmət əlavə olundu. İstərdim bu xidmətlərə toxunaq, hansı xidmətlər yenilənmiş xidmətlər zərfində var? Bir neçəsinin əsaslarını sadalaya bilərsiniz? Deməli, 2023-cü ilin avqust ayında bildiyiniz kimi xidmətlər zərfi daha da təkmilləşdirildi və əlavə xidmətlər artırıldı. Sizin də dediyiniz kimi 775 xidmət, burada hansı ki invaziv radiologiya, laboratoriya, cərrahiyyə xidmətlər, diagnostik metodlar, digər xidmətlər əlavə olunmuşdur. Burada ən əsası götürsək laborator xidmətlərdən allergoloji panellər olsun, allergik xəstəliklərin istifadəsində düşünülən, digər infeksiyon xəstəliklərdə kart testlər olsun və ya stagenetik və ya digər genetik analizlər olsun. Əlavə olaraq burada hamiləlik zamanı birinci-ikinci trimestrdə bizim skrinik testlərimiz və ya tarama testləri deyə bildiyimiz testlər onlara əlavə olmuşdur və digər laborator analizlər mövcuddur. Hansı ki, bu xidmətləri vətəndaş özəl tibb müəssisəsinə və ya digər dövlət tibb müəssisələrinə getdiyi halda öz hesabına ödəyirdi. Amma hal-hazırda icbari tibbi sığorta bu xidmətləri qarşılayır. Bunun əlavə cərrahi xidmətlərə baxası olsaq, kardioloji əməliyyatlarda endovaskulyar və yaxud qapağın digər yolla dəyişdirilməsi, açıq üsulu və ya digər yolla dəyişdirilməsi, burada əlavə infundibular ektomiya əməliyyatıdır. Endovaskulyar əməliyyatlar bildiyiniz kimi çox maliyyə dəyəri baha olan əməliyyatlardır və bunun üçün də vətəndaşlar çox böyük bir maliyyə etkisi ilə yanaşırdı.
Onun için bu xidmətlər nəzərə alınmışdır. Digər travmatoloji əməliyyatlar, hansı ki, əvvəl bizdə bu çanaq oynağı və diz oynağının bildiyiniz kimi endoprotezi əməliyyatı var idi. Lakin dirsək oynağının, eyni zamanda çiyin oynağında isə endoprotezi əməliyyatı yox idi. Yeni xidmətlər zərfində bunlar əlavə olunub. Əlavə olaraq travmatologiyada artroplastikalar, vətər birləşdirmələr olsun, digər sümük oynaq problemlər olsun, bunlara dair əməliyyatlar əlavə olunmuşdur. Ve fizyoterapiyada rehabilitasiya günleri olsun ve 20-25'e yakın köhnə xidmətlər zərfində fizyoterapiya xidmətləri olduğu halda hal-hazırda 80-85 xidmətə çatdırılmışdır. Bunlar əlavə isə ən önəmli xidmətlərdən biri isə transplantologiya bildiyiniz kimi artırılmışdır. Hal-hazırda həm qaraciyər, həm böyrək və sümüyeli transplantologiyası başlanmışdır. Hətta bir statistik məlumat olaraq desək, avqust ayından etibarən 2023-cü ilin sonuna qədər 25 qaraciyər transplantologiyası üzrə əməliyyat, böyrək 11 əməliyyat, bir əməliyyat isə sümüyeli transplantasiyası icra olmuşdur. 2023-cü ilin avqust ayından? Bəli. Bu tarixə qədər yox, sadəcə 2023-cü il ərzində. Rauf Alaferdiyev adlı izləyicimiz yazır. Salam, icbari tipi sığorta illik nə qədər məbləği qarşılayır? Elə bir məbləğ və ya say olaraq, xidmətin sayı olaraq və yaxud da xidmətin göstərilində dəyərin məbləği olaraq bir maniyə yoxdur, elə bir qadağa yoxdur. İstər icbari tibbi sığortanın qaydalarında, istərsə də tibbi sığorta haqqında qanunda heç bir qadağa yoxdur. Yəni, əgər həqiqətən də tibbi göstərişi varsa, vətəndaş vəsiqəsini götürüb tibb müəssisəsinə yaxınlaşa bilər. Təkrar da olsa, həmin ixtisasa ehtiyac olsa da və ya digər bir problem olarsa, hər zaman bu tibbi göstəriş əsasında və xidmətlər zərfi çərçivəsində olacaqsa, hər zaman tibbi göstəriş, tibbi xidmət ala bilər. Sadiq bəy, biz danışdıq orqan transplantasiyası əməliyyatlarından. Dediniz ki, sümüyli, böyrək və qaraciyər orqanlarının transplantasiyası artıq mümkündür. İcbari tibbi sığorta qarşılanır. Bəs bunun üçün, bu xidmətlərdən istifadə etmək üçün vətəndaşlar hara müraciət etməlidirlər? Necə müraciət etməlidirlər? Hər hansısa bir limit tətbiqi varmı? Bəli, limit dediyimiz kimi 150 ədəd böyrək transplantasiyası, 100 ədəd qaraciyər transplantasiyası, 20 ədəd isə sümüyli transplantasiyası. Bəli. Bir təqvim ili ərzində bu qədər sayda limitli tətbiq olunur. Bunun üçün birincili olaraq təbii ki, xəstəyə, vətəndaşa transplantasiyanın diagnozu, yəni transplantasiya əməliyyatını göstəriş tətbiq olunmalıdır. Bu necə tətbiq olunur? İlk müraciət etdiyi tibb müəssisəsində komissiya tətbiq olunur. Komissiyada təbii ki, baş olaraq, birincili olaraq əsas həkim transplantoloq iştirak edir və digər ixtisaslı həkimlər komissiyadan yekun qərar çıxır ki, bəli, bu xəstəyə transplantasiya əməliyyatı vacibdir. Bu qərar çıxdıqdan sonra o sənədləri toplayaraq Səhiyyə Nazirliyinin tərkibində orqan donorluğu və transplantasiyası üzrə komitə yaradılmışdır. Hansı ki, koordinasiya mərkəzi sayılır. Bu koordinasiya mərkəzinə müraciət edir. Koordinasiya mərkəzi həm donoru, həm respiyenti, bildiyiniz kimi hal-hazırda Azərbaycan Respublikasında sadəcə canlı donorundan istifadə olunur. Yəni, hal-hazırda meyitdən və ya digər yollardan istifadə olunur. Sadəcə canlı donor və canlı donorunu təqdim edir, respirant və donorun sənədləri toplanılır. Müəyyən sənədlər hansı ki, koordinasiya mərkəzi vətəndaşdan tələb edir. O sənədlər formalaşır, tibbi sənədlər ola bilər, burada hüquqi sənədlər ola bilər. Yekunda koordinasiya mərkəzinin qərarı çıxır ki, hər hansı bir müəssisəyə müraciət eləsin vətəndaş. Vətəndaş təbii ki, hər digər tibbi xidmətlərdə olduğu kimi, bu zamanda həm həkimini, həm tibbi müəssisəsini özü seçə bilir. Seçim etmədə sərbəstdir. Dəniz adlı izləyicimiz yazır. İcbari tibbi sığortadan imtina edə bilərəm. İcbari tibbi sığortadan imtina etmək hal-hazırda hər ödəniş tətbiq eləmirsə, bildiyiniz kimi, istər işləyən vətəndaş, istər işləməyən vətəndaş. Bir mənalı olaraq Azərbaycan Respublikasının vətəndaşıdırsa, icbari tibbi sığortadan yararlana bilər. Yəni, bu halda imtina etmək deyə bir şey yoxdur. Sadəcə öz hesabına dövlət tibb müəssisəsində keçə bilməz. Hər öz hesabına keçmək istəyirsə, digər özəl tibb müəssisəsinə müraciət etməlidir. Firuz Məmmədov adlı izləyicimiz yazır. Salam, mədədə eroziya və yırtıq müalicəsi üçün ambulator dərmanlar ödənişsiz verilə bilərmi? Xeyr, dərmanlar hal-hazırda, o məsələ ambulatorda verilən, yəni resept əsasında verilən dərmanlar hal-hazırda bu məsələ işlənilir. Bildiyiniz kimi, mediada məlumat verilib bu haqda.
Ama hal-hazırda sadece stasyonarda olan zaman xəstədə olan, xəstəyə lazım olan tibbi sərfiyyat olsun, dərman olsun, bunlar ödənilir və təcil tibbi yardımda göstərilən tibbi xidmət zamanı hər hansı tibbi sərfiyyat və ya dərman, eyni zamanda ambulatorda hər hansı bir prosedur zamanı istifadə olunan dərmanlar ödənilə bilir. Sadəcə bu dərman hissəsini bununla kifayətlənə bilər. Aha, demək reseptə əsasında yazılan dərmanlardan başqa təcili yardım və stasionar yatış zamanı istifadə olunan dərmanlar. Eyni zamanda ambulator tibb müəssisəsinə müraciət edibsə, ambulator şəraitdə hər hansı bir prosedur icra olunursa və həmin zaman tibbi sərfiyyat və ya dərman istifadə olunursa, onda icbari tibbi sığortanın təminatına daxildir. Babək adlı izləyicimiz yazır. Salam, üst çənə cərrahiyyəsi göstərişi olan pasientlərə göndərişi stomatoloqlar yaza bilərmi? Və qeyd edib ki, regionlarda üst çənə mütəxəssisləri yoxdur. Bilirsiniz, kadr çatışmazlığı biraz müəssisələrdə problem yarada bilər. Lakin göndəriş verən zaman onun da ixtisaslı həkimə birinci göndəriş verilir. Qayda belədir. Birbaşa xidmətə göndəriş vermək deyə bir şey yoxdur. Əgər rayon müəssisəsidirsə, əgər digər kiçik müəssisələrdən göndəriş alırsa, göndərilən müəssisədə birinci ixtisaslı həkim müayinəsində olur. Bu ixtisaslı həkim müayinəsi normal xəstəni dəyərləndirir, müayinəsini, müalicəsini aparır. Ondan sonra həqiqətən də tibbi göstəriş varsa, cərrahi əməliyyatı təbii ki, bu proseduru icra edir. Sadiq bəy, biz danışdıq ki, hansı xidmətlər icbari tibbi sığorta ilə qarşılanır? Bəs gəlin toxunaq, hansı xidmətlər icbari tibbi sığorta ilə qarşılanmır? Bunu bayaq da dediyimiz kimi, əsas burada biz dünya praktikasına da baxsaq, bunlar belədir. Əsas estetik, plastik cərrahiyyələrdir, plastik prosedurlardır, hansı ki tibbi göstəriş olmayan xidmətlərdir və stomatologiya hal-hazırda qarşılanmır. Bundan əlavə olaraq, bildiyiniz kimi, icbari tibbi sığortadan əlavə olaraq dövlət proqramı ilə hansı ki qarşılanan diaqnozlar və ya xidmətlər var, hansı ki daha doğrusu xəstəliklər var, o xəstə, həmin xəstəliklərin müayinəsinə, müalicəsinə xərclərini icbari tibbi sığorta tərəfindən qarşılanır. Məsələn, hansılardır bunlar? Bunlar hal-hazırda onkologiyalardır, hal-hazırda bəzi xronik, məsələn, diabet kimi xəstəliklərin dərman vasitələridir. Dövlət proqramı ilə hansılar ki qarşılanır və digər dövlət proqramı ilə qarşılanırsa, maliyyəsi də oradan ayrılır. İcbari tibbi sığorta təminatına aid edilmir. Sadiq bəy, vətəndaşlar tərəfindən çox verilən suallardan biri də olur ki, konkret bir xəstəlik tipi xidmət adı yazırlar və onun xidmətlər zərfində olub-olmadığını soruşurlar. Mən istəyərdim, yeni qatılan izləyicilərimiz varsa, onları bir daha xatırladaq ki, necə öyrənə bilərlər xidmətlər zərfində olub-olmadığını xidmətlərini. Birincisi, burada məsələ necədir? Xidmətlər zərfi diaqnozlar və xidmətlər üzərindən, xəstəliklər üzərindən yazılsa belə, xidmətin adları sadəcə göstərilən xidmət üzərinə qurulub. Yəni, siz orada diaqnozu və yaxud da hər hansı xəstənin adını yazsanız, həmin xidməti tapmaya bilərsiniz. Onun üçün hazır sizə həkim diaqnozu nəsəndən hansı xidməti tələb edirsə, hansı xidmət icazə ona verilirsə, o xidmətin adını yazmalıdırlar və təbii ki, tibbi dildə, eyni zamanda da rəsmi dildə yazılmalıdır ki, düzgün olsun. Bunu bir mənalıq dediyimiz kimi, icbari tibbi sığortanın rəsmi saytında, itsgov.az saytında baxa bilərlər. Elektron axtarış yerindən xidmətin adını istər laboratoriya, istər cərrahi, istər fərq etmir. Adını yazmaqla orada xidmətin olub-olmadığını aşkarlaya bilərlər. Eyni zamanda tibb müəssisəsinə müraciət edərkən tibb müəssisəsindən əlavə məlumat almaq olar və yekun olaraq da bu xidmətlər əl çatan olmadığı halda 15:42-yə çağrı mərkəzinə müraciət edə bilər. Aha, yəni rəsmi xəstəliyin adını bilmədikdə? Bəli, xəstənin adını bilmədikdə, bəli, yəni xəstəliyə uyğun olaraq xidmətlər, yəni biz qarşılamadığımız hər hansı bir, biz dediyim kimi xidmətlər üzərində sadəcə xidmətlərin adları var. Biz bəzi xəstəliklər ola bilər, onu qarşılamırıq, amma həmin xəstəlikdə hər hansı bir müayinə, hər hansı bir xidmət, tibbi göstərişi varsa və xidmətlər zərfində də bu yer alırsa, bu qarşılanır. Biz xidmətlər üzərindən dəyərləndiririk. Diaqnozlar və ya xəstəliklər üzərindən yox. Təşəkkür edirəm cavabınız üçün. Lailə adlı izləyicimiz yazır, hepatit D virusunun keyfiyyət və kəmiyyət analizi icbari tibbi sığortaya daxildirmi? Hepatitlər son olaraq yenilənmişdir, həm kart testləri, sadəcə deyil yox, digər müayinələrdə, burada digər infeksiyon xəstələrdə əvvəl də vurguladığım kimi laboratoriya analizlər kifayət qədər artırılmışdır. 400-500 arası sayda laboratoriya xidməti artırılmışdır və ölkə ərazisində lazım olacaq qədər laboratoriya analizlər hal-hazırda icbari tibbi sığortanın təminatındadır.
Bəs vətəndaşlar xidmətlər zərfində olan xidmətləri əldə etmək üçün yaxınlaşa bilərlər Səhiyyə Nazirliyinin tabeliyindəki elmi tədqiqat institutlarına və təbibin tabeliyindəki dövlət müəssisələrinə. Bəs qeydiyyat ünvanı necə? Vətəndaşların hazırki qeydiyyat ünvanlarının hansı xəstəxanaya müraciət etməkləri ilə bağlı bir maneə törədilməyən hər hansı bir əhəmiyyət var? Birincisi, məsləhətdir ki, ilkin səhiyyə xidməti icbari tibbi sığorta yaranından bildiyiniz kimi ilkin səhiyyə xidməti var. Hansı ki, sahə kimi poliklinika dediyimiz. Məsləhətdir ki, birinci xəstə oraya müraciət eləsin və bu müraciətin sonunda əgər həqiqətən də real tibbi xidmətə ehtiyacı varsa, çox profilli xəstəxanaya göndərilsin. Dövlət tibbi müəssisəsindən söhbət gedir burada təbibin tibbi müəssisələri və eyni zamanda 19 ədəd elmi tədqiqat institutları aiddir. Onlara göndərirsiniz və qeydiyyat ünvanına asılı olmayaraq hər bir halda şəxsiyyət vəsiqəsindən istifadə etməklə yaxınlaşa bilər. Hər xidmət dövlət tibb müəssisəsində göstərilə bilmədiyi halda özəl tibb müəssisəsinə göndəriş alıb və orada müraciət edə bilər. Cəmal Şabanov adlı izləyicimiz yazıb. Salam, mən Şabanov Cəmal, tibbi sığorta ilə Bakı Sağlamlıq Mərkəzində angiografiya müayinəsindən keçmişəm. Müayinə zamanı sağ ayağım zədələnib, mən şikayətimi hara bildirə bilərəm? Mən səsləndirmək istəyirəm, Cəmal bəy, zəhmət olmasa 15:42 çağrı mərkəzinə zəng edə bilərsiniz və orada şikayətinizi, müraciətinizi ətraflı şəkildə qeyd edə bilərsiniz və digər də aidiyyatı qurumları şikayətinizi bildirə bilərsiniz. 15:42 ilə əlaqə saxlasanız, sizə yönləndirmələr edəcəklər, müraciətinizə baxılacaq. Yəqin ki, araşdırma tələb edən bir məsələdir. Sadiq bəy, növbəti sualını bağlamaq istəyirəm. Vətəndaşlar özəl tibb müəssisələrində bəs necə? Tibbi xidmətlərdən yararlana bilərlərmi və bunun prosedurları necədir? Xidmətlər zərfi çərçivəsində hər hansı bir diaqnozdan və ya xidmətdən vətəndaş ilkin olaraq, dediyimiz kimi, ilkin səhiyyə xidmətinə, ondan sonra dövlət tibb müəssisələrinə müraciət edir. Əgər hər hansı bir xidmətin icrası həmin vaxt üçün dövlət tibb müəssisəsində mümkün deyilsə, bu zaman göndəriş əsasında özəl tibb müəssisələrinə, müqaviləli özəl tibb müəssisələrinə göndərilir və hal-hazırda artıq 150-dən artıq özəl tibb müəssisəsi ilə icbari tibbi sığortanın müqaviləsi var. 152 sayılır. Bu müqavilə əsasında həmin tibb müəssisələrində xidmətlər zərfi çərçivəsində istənilən xidmət icra olunur. Yalnız dediyimiz kimi həmin xidmət dövlət tibb müəssisəsində olmasın. Vətəndaşlar bəs bunun seçimini necə edirlər? Özəl tibb müəssisəsinin seçimini? Bunu göndərişlər sistemi son olaraq optimallaşdırılmışdır. Bildiyiniz kimi bununla bağlı biz açıqlamalar da vermişdilər. Əməkdaşlarımız həm mediaya, həm belə. Və burada məsələ bir neçə formada icra olunur. Əvvəl birisi kağız daşıyıcılarda olurdu. İndi isə YTB-yə bəlbəl göndərişlər. Hal-hazırda isə elektron formada, yəni ya QR kod ilə ola bilir, ya YTB portalı üzərindən daxil etmək olur. Eyni zamanda orada həm həkimi, həm də ki, hansı müəssisəyə müraciət etmək istəyirsə, onun göndərişini ala bilir. Və bundan əlavə olaraq isə bu əl çatmaz olduğu halda bizdə bir də mobil telefonla bir dəfəlik kod vasitəsilə də həmin kod vasitəsilə də tibb müəssisəsinə yaxınlaşa bilir. Və bütün bu proseslər vətəndaşın elektron qaydada aparılır və öz seçimi əsasində həm həkimi, həm tibb müəssisəsini eyni ilə zaman itkisi olmadan bildiyiniz kimi əvvəllər bir təsdiq sistemi var idi. İcbari tibbi sığorta təsdiqləyirdi, ondan sonra özəl tibb müəssisəsinə göndərilirdi vətəndaş. Əlavə bir vaxt itkisi olurdu burada və bütün bu vətəndaş məmnunluğunu təmin etmək üçün hal-hazırda göndərişlər sistemi optimallaşdırılmışdır. Zaman olaraq və şəffaflaşdırma olaraq çox böyük yeniliklər olmuşdur. Bəs özəl tibb müəssisəsində elə hallar varmı ki, birbaşa vətəndaş müraciət etdikdə onun ödənişi icbari tibbi sığorta ilə qarşılansın? Birbaşa yalnız təcili halda müraciət edə bilər. Planlıdırsa, əgər dediyim kimi göndəriş sistemindən istifadə edilməlidir. Əgər təcili gedibsə, bu sadəcə elektron sorğu nəticəsində dəyərləndirmə aparılır. Birincisi, özəl tibb müəssisəsi icbari tibbi sığortaya elektron sorğu göndərir və icbari tibbi sığortanın əməkdaşları tərəfindən həmin xidmət dəyərləndirilir, xəstənin vəziyyəti dəyərləndirilir, göstərilən xidmətin ilk olaraq xidmətlər zərfində yer almamadığı dəqiqləşdirilir. Ondan sonra bu xidmətin dövlət tibb müəssisələrində icra olunub olunmadığına baxılır və bu xidmətin təcilliyi yoxlanılır və bunun üzərindən dəyərləndirmə aparıb həmin maliyyə hissəsinin ödənib ödənilməsinə qərar verilir.
Gəlin sığorta limitlərindən danışaq. Məsələn, vətəndaşlar harası bir limiti var mı ki, il ərzində bir xidmətdən neçə dəfə istifadə edə bilərlər? Hansı tipi xidmətlərin ümumiyyətlə limiti var? Neçə dəfə müraciət etməkdə limit var mı? Bildiyiniz kimi, köhnə xidmətlər zərfində əvvəlki qədədə endoprotezlərə, eyni zamanda diz oynağı və buçanağı oynağı endoprotezlərə və koxlər implantasiyaya limitlər tətbiq olunurdu. Və bu limitlərin qoyulmasının əsas səbəbi isə burada həmin əməliyyatlara icra olunan maddi texniki bazanın çatışmazlığı, həkim ixtisaslarının çatışmazlığı, eyni zamanda bu xidmətlərin maliyyə dəyərinin yüksək olması, bu digər dünya praktikasında da eyni zamanda bu cür yanaşılır. İlk növbədə növbəliyi prinsipi ilə və limitli şəkildə tətbiq olundu. Bu tətbiq özünü yaxşı doğrultdu. Bu mənada ki, həmin həkim ixtisasları özlərini daha da ixtisaslaşdırıldı. Və maddi texnika baza təmin olunduqdan sonra hal-hazırda avqust ayında 2023-cü ildə xidmətlər zərfi yeniləndə artıq həmin limitlər aradan götürüldü. Bundan əlavə hal-hazırda limit dediyimiz transplantologiya hissəsidir, onu dedik və əlavə olaraq da burada fizioterapiyada bildiyiniz kimi 10 müraciət idi əvvəlki xidmətlər zərfində. Yeni xidmətlər zərfində isə 30 müraciət nəzərdə tutulmuşdu və hər müraciətdə isə 3 prosedur vətəndaş ala bilir. Aha, yəni artırılıb fizioterapiya xidmətlərinin limitləri. Bəli, 10 müraciətdən 30 müraciətə qədər qaldırılıb. Əla. Azər bəy yazıb, mən martın 12-sində kontrastlı KT üçün özəl tip müəssisələrinə göndərişlə yaxınlaşıram. Sığorta ilə gəldiyim üçün qəbul etmirlər, nə edə bilərəm? Yox, göndərişlə yəqin ki, anlaşılmazlıq ola bilər bu məsələdə. Əgər göndəriş alınıbsa, dövlət müəssisəsindən göndəriş alınıbsa, həmin xidmətə. Özəl tibb müəssisəsi də bunu qəbul etməlidir. Bu halda əgər hansı bir problem yaşanarsa, 15:42-yə çağrı mərkəzinə müraciət edə bilərlər. Yəqin ki, araşdırma tələb edən sualdır Azər bəy. 15:42 çağrı mərkəzinə əlaqə saxlaya bilərsiniz. Daha ətraflı cavab üçün. Daha bir vətəndaş sualımız var. Uzaq görmə üçün göz əməliyyatını qarşılayırsınızmı? Xeyr, bu əməliyyat hal-hazırda nəzərdə tutulmamışdır. Lakin xidmətlər zərfi hazırlanırken ilk öncə vətəndaş məmnunluğu nəzərə alınır. Burada vətəndaşdan gələn daha çox hansı sorğular formalaşırsa və tibb məsələlərlə əlaqəyə girilir, hansı xidmətlərə daha çox tələbat varsa və hansı xidmətlərə vətəndaşın daha çox maddi ehtiyacı varsa, daha çox çıxarı çıxırsa, bu xidmətlər üzərindən birinci formalaşdırılır. Onun üçün də hal-hazırda bu əməliyyat üçün təminat nəzərdə tutulmamışdır. Digər izləyicimiz yazır, böyrəyimdə daş var, həkim qırma üsulu təyin edib. Bu üsul icbari tibbi sığorta ilə qarşılanır mı? Bəli. Bəli, bu üsul var bizim Respublika Klinik Kuroloji Xəstəxanada, istərsə də müqaviləli olduğumuz digər özəl tibb müəssisələrində də, digər dövlət tibb müəssisələrində də urologiya şöbəsinə yaxınlaşa bilər. Hər hansı bir analizlərin nəticəsi olaraq təbii ki, ixtisas müayinədən birincisi keçməlidir. Analizlər, nəticələr əldə olunmalıdır. Bu, ona uyğun xidmət tibbi göstəriş olarsa, həmin əməliyyat icra oluna bilər. Bir izləyicimiz yazıb, analiz vermək üçün mütləq həkimin müayinəsindən keçmək lazımdırmı? Mənə vitamin D və qanda ferritin göstəricilərini bilmək lazımdır. Bilirsiniz, bizim icbari tibbi sığortanın hər zaman vurguladığımız birinci önəmli prioritet məsələmiz hər zaman vətəndaşın məmnunluğu olub və tibbi xidmətin keyfiyyətinin artırılması olub. Bu nöqteyi nəzərdən hər zaman xəstə və ya vətəndaş tibb müəssisəsinə birinci müraciət edirsə, bizim qaydalara əsasən ilk olaraq ixtisaslaşmış tibbi yardımdan keçməlidir. Bu ixtisaslaşmış tibbi yardım ixtisaslı həkim müayinəsi dediyimiz bu müayinədən keçir və onun digər xəstəlikləri, yanaşı xəstəlikləri, ağırlaşmaları və bütün müayinələrdən keçirilərək hansı tibbi xidmətə göstəriş varsa ona uyğun göndərilir. Onun üçün birbaşa laborator, diagnostik, instrumental müayinələrə icazə əlazda verilmiş. Layla adlı izləyicimiz yazıb, hamiləlik zamanı lazım olan hansı xidmətlər qarşılanır? Fərq etmir, hamiləlik zamanı istər radioloji xidmətlər olsun, istər laborator xidmətlər olsun, hətta vurguladığımız kimi birinci, ikinci trimestrdə olan skrin müayinələrinə qədər, anti-müller hormonuna qədər bu analizlər hamısı əlavə olunub. Bütün müayinələr, hətta əməliyyatı və digər prosesləri, prenatal dövrünün hamısı demək olar ki, qarşılanır. Yəni, hamiləlik dövrünə aid olan istər fizioloji hamilə, istər patoloji hamiləlik dövründə hər hansı bir yaranacaq problemdə şəxsiyyət vəsiqəsini götürərək tibb müəssisəsinə müraciət edə bilərlər.
Nəsib adlı izləyicimiz yazır, vətəndaş tibb müəssisəsinə müraciət edir, həkim əməliyyat olunması gərəkdiyini deyir. Lakin icbari tibbi sığorta xidmətlər zərfi çərçivəsində əməliyyatın bir neçə gün və ya bir həftə sonra həyata keçirilə biləcəyi deyilir. Əməliyyat təcilidirsə vətəndaş nə etməlidir? Əməliyyat təcilidirsə bu halda digər dövlət tibb müəssisələrinə müraciət edilə bilər, hansı ki bu əməliyyatı digər dövlət tibb müəssisələrində icra olunursa. Yox, digər hallarda isə olunmursa, bu halda təbii ki, göndəriş əsasında özəl tibb müəssisələrinə göndərilə bilər. Yəni, özü həmən xəstəxanadan çıxıb digər xəstəxanaları bilir? Bəli, təcili haldırsa, bəli. Sadəcə bu məsələ araşdırmalıdır ki, niyə bir həftə sonra deyir həkim? Ola bilər ki, bu icra eləyən həkim ixtisası sadəcə bir müəssisədədir və orada da növbəlliyə prinsipi var. Onun üzərindən bir həftə deyir. Adətən həmin tibb müəssisəsində o xidmət varsa icra olunmalıdır. O zaman Nəsib bəy sizdən də ricamız 15:42 çağrı mərkəzlə əlaqə saxlamanızdır. Digər bir sual var. İnsanlar arasında çaşqınlığa səbəb olur. Biz limitlər deyirik, limit kəlməsi. Və bir nəfər sual verir bir vətəndaş. Bir neçə ay öncə mədə əməliyyatı keçirdim. Hal-hazırda digər bir əməliyyat da mənə lazımdır. Bu ilki limitim dolubmu, yoxsa əməliyyat etdirə bilərəm? Xeyr. Bunu vurguladığımız kimi istər maddi olaraq, istər xidmət sayı olaraq, İstər tibbi sığorta haqqında qanunda, istər icbari tibbi sığortanın qaydalarında heç bir qadağa və maneə yoxdur. Yəni, tibbi göstəriş varsa, ixtisaslı həkimə yaxınlaşır, müayinədən, müalicədən keçir və tibbi xidmətlər zərfi çərçivəsində tibbi göstəriş varsa, istənilən tibbi xidməti ala bilər. Sadiq bəy, bəs icbari tibbi sığortanın xidmətlər zərfində yenilənmələrdən danışdıq. Bəli, bu... Bəs daha təkmilləşmələr, digər yenilənmələr gözlənilir mi? Gözlənilir. Bu, bildiyiniz kimi, davamlı bir prosesdir. Biz bir təkliflər bazası formalaşır, hansı ki, müraciətlər bizə daxil olur. O sorğuların nəticəsində bir məlumatlar yığılır. Bu, davamlı olaraq aparılan bir prosesdir. Və yekunda təkliflər toplanılır və yeni xidmətlər zərfi ortaya çıxır. Bu, biraz zaman alan prosesdir, amma daha dəqiq və daha keyfiyyətli xidmət olsun deyə burada təbii ki, həm vətəndaşların sorğuları, həm tibb müəssisələrindən, həkimlərdən və ya digər kadrlardan aldığımız sorğular, eyni zamanda da digər məsələləri nəzərə alaraq xəstəliyin statistik göstəriciləri olsun ölkə ərazisində, hansı maliyyə ehtiyat hissələri olsun, yəni daha çox vətəndaşın daha çox ehtiyac olduğu xidmətlər olsun və bunlar nəzərə alınaraq hər zaman təkmilləşdirilir. Bir izləyicimiz yazır ki, stasionar şəraitdə müalicə alan zaman hansı xərcləri icbari tibbi sığorta qarşılayır? Stasionarda olduğu zaman istər müayinəsi, istər diagnostikası, istər radioloji və laborator xidmətləri olsun, dərmanlar olsun, tibbi sərfiyyat olsun, bütün bunlar icbari tibbi sığorta tərəfindən qarşılanır, təminat alınır. Nurlan Tağıyev adlı izləyicimiz yazır, salam, gözün arxa divarının qalınlaşması diagnozu ilə icbari tibbi sığorta əməliyyatı qarşılayır mı? Yox, bu dediyimiz kimi xidmətlər zərfi sırf xidmət olaraq formalaşır deyən, həmin diagnozun əsasında hansı əməliyyat olunacaq və müayinələr aparılır və həmin əməliyyat olaraq axtarış vermək olar ki, bu bizim xidmətlər zərfində varmı və həyata keçirilmi, hansı xəstəxanalarda olunur, dövlət tibb müəssisələrində mi olunur, özəl tibb müəssisələrində olunur. Dediyim kimi, xidmətlər zərfi sırf diagnoz əsasında formalaşmır. Xidmət üzərindən formalaşır. Hər hansı bir xəstəliyi ödəməyə bilərik. Amma həmin xəstəlikdə hər hansı bir xidmətə ehtiyacı varsa, tibbi göstəriş varsa və həmin xidmətdə, xidmətlər zərfində varsa, onu qarşılayırıq. Sadiq bəy, çox təşəkkür edirəm cavablarınız üçün, ətraflı geniş məlumatlarınız üçün. Əziz izləyicilər, sağ olun bizi izlədiyiniz üçün. Gələn yayımlarımızda görüşənə dək sağ olun, salamat qalın.